Allah səni nəsə etməyə çalışan halda görsün. Çalışasan ki, nəsə edəsən. Heç olmasa çalışırmış kimi olasan. Əgər elə olsa, mütləq ki, Allah sənin işinə, etmək istədiyin işə bərəkət verəcək. Qur'an-ı Kərimə baxsaq, Qur'an-ı Kərim buyurur ki, Allah Hz. Musa əleyhissalama vəhy etdi ki, əsanla dənizə vur. Digər bir ayədə xanım Məryəmə buyurdu ki, Allah Müteal xurma ağacını özünə tərəf çəkərək silkələ. Halbuki Allah Hz. Musa əleyhissalam əsası ilə dənizə vurmasaydı da, həmin dənizə ayrılmış olacaqdı. Yaxud Hz. xanım Məryəm xurma ağacını özünə tərəf silkələməsəydi də belə, Allah başqa bir vasitə ilə həmin ağacı silkələmiş olacaqdı. Bəs nəyə görə Allah bəndəsindən bunu etməyini istəyir? Çünki Allah istəyir ki, baş verən hadisələrdə bizim də bir qatqımız olsun və biz də nəsə etməyə çalışan halda olaq. Əgər belə olsa, mütləq Allah bizə yardım edəcək.